Bakıda dəniz artilleriya mərmisi tapılıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə mərmi Xətai rayonunda aşkarlanıb. Əraziyə gələn Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizlənmə üzrə çevik qrupu hadisə yerinə baxış zamanı bir ədəd 305 mm-lik dəniz artilleriya mərmisi tapıb. Daha sonra mütəxəssislər sursatı zərərsizləşdirilməsi üçün əraziyədən kənarlaşdırıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.